Salam əziz Qlobal TV-nin izləyiciləri. Hidayət çırağı verilişində xoş gördük sizi. Mövzumuz Allahı tanımaqdır. Qonağımız kəlam elmləri mütəxəssisi Kərbəlayı Bəhruz Əlizadədir. Xoş gəlmisiniz. Əvvəlcə bu mövzu haqqında ümumiyyətlə hansı elm məşğul olur? Əuzu billahi min hamazatiş-şeyatin. Bismillahir-rahmanir-rahim. Əvvələn sizə və sizin Qlobal TV-nin əməkdaşlarına öz dərin təşəkkürümüzü bildiririk ki, bizi verilişimizə dəvət eləmişsiniz və inşallah sizin bu internet televiziyasının fəaliyyətlərində müvəffəqiyyətlər arzu edirik ki, günü-gündən müəyyən aktual mövzuları canlandırıb xalqa xidmətdə müvəffəq olasınız inşallah. Doğrudan da çox mühüm və aktual mövzulardan birinə toxunmuşsunuz. Ümumiyyətlə, mərifət, hətta Allahı tanımaq mövzusu dərin mövzudur. İnsan elə bir məxluqdur ki, yaranışdan axtarıcı hissə malikdir. Nəyinsə axtarışındadır. Və biz Quran ayələrinə, Quran məntiqinə nəzər salsaq, Allah Taala bunu bəyan edən bir neçə ayələri görən nəzər salsaq görürük ki, Allah buyurur ki, siz məsələn Nəhl surəsində buyurur ki, siz analarınızın bətnindən bu dünyaya gələndə ayə məfhumunu çatdıram əlbəttə, məlumatsız idiniz. Və biz sizə his duyğu orqanları verdik ki, bu aləmdə baş verən prosesləri belə deyək, araşdırıb dərk edə biləsiniz. Baxıb ayənin məzmunundan baxıb görürük ki, insan dünyaya gələndə bunun zehni ağ bir kağıza bənzəyir. Heç bir məlumat yoxdur. Və getdikcə hiss üzvləri vasitəsilə və yaxud da müəyyən vasitələrlə ki, mərifət tapmaq üçün də müəyyən vasitələr lazımdır, onları da işarə eləyəcəm. İnsan təkamül yoluna qədəm qoyur, müəyyən məlumatları əldə eləyir. Bu vasitələr, məsələn, mərifət əldə etmək üçün vasitələr hiss üzvləridir. İnsan hiss üzvləri vasitəsilə müəyyən predmetləri dərk eləyir və onlar barəsində artıq zehnində bir məlumat, mərifət formalaşır. Və yaxud da əqldir. Əql hiss üzvlərinin dərk eləmədiyi predmetləri, mövzuları insana açıqlayır, aşkarlayır. Üçüncü bir vasitə şuhud və yaxud da kəşf etmək mənasındadır ki, hiss üzvləri və əqlin dərk eləmədiyi predmetlər şuhud vasitəsilə. Şuhud da insanın qəlbi təmizliyi, nəfsi təmizliyi nəticəsində insana üz verən müəyyən hallardır. Bəli. Ki, bəzi şeylərin həqiqəti onun üçün aşkar olunur. Dördüncü vasitə bu mərifəti əldə etmək üçün ilhamdır. Və buna da müəyyən misallar, Quran ayələrinə istinad eləsək, Həzrəti Məryəmə olunan ilhamlardan, Həzrəti Musanın anasına olunan ilhamları misal çəkə bilərik ki, bu da müəyyən bir mərhələdə insan ibadət vasitəsilə Allaha yaxınlaşdıqca o hiss üzvlərinin, əqlin və yaxud da şuhudun ən yüksək mərhələsində ilham vasitəsilə müəyyən mərifət kəsb edir. Mərifət kəsbinin də ən son həddi vəhdir ki, o da ancaq Allah rəsullarına aiddir. Allah Taala öz rəsullarına, peyğəmbərlərinə vəhy vasitəsilə müəyyən həqiqətləri aşkar eləyir və onlar da cəmaata bu həqiqətləri çatdırırlar. Ümumiyyətlə bu dediyimiz mövzuları, mərifət mövzusunun, Allahı tanımaq, Allah şünaslığı barəsində söhbətlər, bəhslər, mövzular hamısı cəm olunur kəlam elmində. Yəni, bu mövzuların araşdırılması ilə məşğul olan elm kəlam elmidir. Kərbəlayı, növbəti sualımız budur. Niyə bu elm kəlam elmi adlandırılır? Ümumiyyətlə, kəlamın əqidə ilə nə əlaqəsi var söz baxımından, lüğət baxımından? Ümumiyyətlə, biz kəlam elminə əgər lüğəti tərifinə baxsaq, kəlam danışmaq, söz danışmaq bu mənadadır lüğətdə. Amma dini terminologiyada artıq mənasını dəyişir. Yəni, kəlam elminə fikul əkbər də deyirlər, əqaid də deyirlər, elmün nəzər də deyirlər ki, kəlam elmi, üsul-i din də deyilir buna, müəyyən təriflər ümumiyyətlə verilib kəlam elminə və yaxud da onun kəlam adlandırılması barəsində. Şəhid Mürtəza Mütərinin ümumiləşdirilmiş gözəl bir tərif var kəlam elmi barəsində. Buyurur ki, kəlam elmi İslam əqidələri, yəni bu əqidələrin, bu inancların dini baxımdan
ehtiqad olunması məsələləri araşdırır, bu mövzuda söz açır və onların aydınlaşmasına gətirib çıxardır ümumi götürəndə. Amma ümumilikdə qəbul olunmuş nəzəriyyə budur ki, kəlam elmində Allahın zatı, Allahın sifətləri, məxluqatın başlanğıcı və sonu etibarilə onların vəziyyətindən, halından bəhs edən bir elmdir kəlam elmi. Kəlam elminə nəyə görə kəlam deyilir? Və yaxşı nöqtəyə də toxundunuz ki, bunun əqidə ilə nə əlaqəsi var? Bu kəlam elminə kəlam deyilməsi barəsində də müəyyən nəzərlər var, müxtəlif nəzərlər var. Onlardan biri elə kəlamın, belə deyək, Yunan elmlərindən məntiqin belə deyək, təsirinə düşməsi nəticəsində ərəbcə ekvivalenti məntiqdir. Məntiq də nitq sözündəndir. Nitq üçün də lazım olan vasitə təkəllüm, danışıq qabiliyyətidir. Bunun üçün də kəlmələr kəlama müraciət olunur ki, bəzilərinin nəzərinə görə bu baxımdan bu elm kəlam adlandırılır. Bəzilərinin nəzərinə görə bu elmin ardıcılları əvvəlki əshabın, səhabələrin danışmadığı mövzular barəsində danışdıqlarına görə və yeni mövzular orta irəli sürdüklərinə görə bu elmi kəlam adlandırıblar ki, bunun özü çox da qəbul olunmayan bir nəzərdir. Bəzilərinə görə kəlam elmini mütəkəllimlər, belə deyək, bu elmin ardıcılları öz sözlərinə başlayanda, məsələn, tutaq ki, müəyyən mövzularda, qəza və qədər mövzusunda deyirdilər ki, bugün bizim söhbətimiz kəlamına fil qəza, məsələn, bizim söhbətimiz qəza və qədər barəsindədir və yaxud da bizim söhbətimiz Allahın zatı və yaxud da sifətləri barəsindədir. Bizim söhbətimiz kəlamına yavaş-yavaş bu artıq bu elmin adı kimi formalaşıb buna kəlam deyə xitab ediblər bu elmə. Amma adətən qəbul olunan nəzər budur ki, kəlam elmi Allahın kəlamı. Məsələn, Quranda müəyyən məsələlərə, Quranın hadis və ya məxluq olması da barəsində, Quranın əzəli və yaxud da əbədi olması barəsində mövzulara toxunduğuna görə, sırf Allah kəlamı ilə birbaşa əlaqədə olduğuna görə bu elmə kəlam adı verilib. Amma buna da müəyyən iradlar olunub, çünki kəlam elmində Allahın, Quranın məsələn hadis və ya məxluq olması, əzəli və ya məxluq olması barəsində mövzulardan qabaq da mövzular var idi. Bəli. Məsələn, əshab arasında qəza qədər mövzusu. Ümumilikdə bu elmi elə biz qəbul eləsək ki, Yunan və Qərb fəlsəfəsindən İslama təsir eləyən müəyyən mövzulara cavab kimi İslam mütəfəkkirləri həmən elmlərin predmetlərindən istifadə eləyərək onlara İslamın baxışı ilə. Yəni burada həmən elm İslamlaşmış forması öz mahiyyətini qoruyub saxlayır. Məsələn, biyaqda demiş kimi, məntiq elmi Yunanın ərəb ekvivalentidir, buna deyilər məntiq. Artıq bu elmin üzərində formalaşıb qərbdən gələn müəyyən İslam daxili və yaxud da İslam xarici hücumlara cavab olaraq İslamlaşmış belə deyək bir elm. Yəni. Ki, bunun adını kəlam qoydular və bu elməndə məşğul olanlara mütəkəllimlər deyirlər ki, qərbdən, Yunan fəlsəfəsindən İslama daxil olan bəzi fikirlərin müqabilində dayanan bir elm kimi bu artıq kəlam deyə adlandırdı. Kəlam elmi kimi. Allah köməyiniz olsun. Kərbəlay, bu elmin tarixi hansı tarixə təsadüf edir? Elmin tarixi barəsində ümumidir söz, biyaq işarə elədiyimiz mövzular elə Peyğəmbər dönəmindən aktual olub. Qəza və qədər mövzusu olsun, bəda mövzusu olsun, cəbr və ixtiyar olsun. Sadəcə Peyğəmbərin öz dönəmində müəyyən məsələlər aktuallaşmamışdı deyə, Peyğəmbərdən sonra xəlifələrin dönəmində bu mövzular biraz da aktuallaşdı, genişləndi və müxtəlif yollar, təriqətlər formalaşmağa başladı ki, xəvarici misal çəkmək olar və qeyirlər. Başlanğıcın əgər nəzərdə götürsək, bu elmin elə başlanğıcı Peyğəmbərin öz dönəmindən yavaş-yavaş şəklini dəyişmiş formada, müəyyən mərhələlərdə şiddətlənmiş forması oldu və zəifləyən forması oldu. Amma belə deyək, bu elm artıq köklü bir elm şəkildə,
Yəni müəyyən qanuna uyğunluqlarla, özünün müəyyən qanunları ilə təqribən 1-ci əsrdə. 1-ci əsrdə formalaşmağa başladı. Getdikcə Bəni Üməyyə xilafəti dövründə müəyyən mövzular aktuallaşdı. Və gəldi Abbasi dönəmində müəyyən başqa mövzular aktuallaşdı. Məsələn, bir yaxud dediyimiz kimi Allah kəlamının qədim və ya məxluq olması barəsində, hadis olması barəsində. Getdikcə bu mövzular aktuallaşdı. Müəyyən dönəm keçdikcə artıq yanaşma tərzləri də dəyişdi. Belə deyək, qaydalarında əlavələr və yaxud da əksilmələr də oldu. İmam Qəzzali dönəmində belə deyək, kəlam elminə başqa bir tərs, başqa bir yönü verildi. Artıq kəlam elmi fəlsəfə ilə də demək olar qarışmışdı burada və kəlam elminin fəlsəfədən fərqli predmetləri, fərqli mövzuları araşdırmada İmam Qəzzali dönəmində tamam fərqli bir yanaşma oldu kəlam elminə. Yəni tarixi baxışda baxsaq elə bu dönəmlərdə Əməvi, xüsusən də Abbasi Mötəzilə dönəmində bu elm daha geniş yəni formada istifadə olunurdu, yayılmışdı. Kərbəla, elə sizin dediyiniz kimi bu fəlsəfə ilə əlaqədar bir sual. Çox vaxt kəlam elmini fəlsəfə ilə qarışdırırlar və bəzən elə kəlama da fəlsəfə deyirlər, bəzən fəlsəfəyə kəlam deyirlər. Bunların fərqi nədir bu elmlərin bir-birindən? Ümumiyyətlə, kəlam və fəlsəfənin predmetləri bir-birindən fərqlidir. Mövzuları bir-birindən fərqlidir. Nəyə görə? Müəyyən mənada müəyyən mövzulara, məsələn, Allahın zatı barəsində mövzulara və yaxud da məhd barəsində mövzulara fəlsəfi yanaşmalar da olur. Amma fəlsəfə sırf bunların araşdırılması ilə məşğuldur. Fəlsəfədə əsas yönüm, yanaşma tərzi əqli dəlillərdir. Fəlsəfə nəqli müəyyən mənada dəlil olaraq əsas götürülür. Amma kəlam fəlsəfədən fərqli olaraq həm bu mövzuların araşdırılması, həm onların qüvvətləndirilməsi, həm də onların müdafiəsi ilə məşğuldur və müəyyən mənada əqli, nəqli dəlillərdən istifadə eləmək şərtidir. Yəni kəlam elmində nəqli dəlillər də mühümdür. Yəni Quran və sünnə. Quran və sünnə, bəli. Əgər fəlsəfə sırf əql ilə kifayətlənirsə və müəyyən məsələlərdə əqlin dərkindən kənarda olan mövzularla qarşılaşdıqda müəyyən mənada Quran və sünnəyə müraciət eləmir. Əlbəttə bu qərb fəlsəfəsindədir. İslam fəlsəfəsi, çünki Molla Sədradan sonra artıq bir yeni dönəm formalaşdı İslam fəlsəfəsində. Nəql və Quran və sünnət də artıq fəlsəfədə mühüm rol oynamağa başladı. Amma ümumilikdə biz qərb fəlsəfəsini götürəndə, qərb fəlsəfəsində sırf əqli dəlillər və əqli qanuna uyğunluqlar əsasında müəyyən mövzular irəli çəkilir. Və fəlsəfə dini mövzuların müdafiəsi ilə məşğul olan bir elmdir. Fəlsəfə ancaq dini mövzularda, məsələn, Allahın varlığı barəsində onun ispat olunması, mümkün olması və yaxud da vacib olması barəsində dəlilləri ortaya qoyur. Amma kəlam elmi bu mövzuların araşdırılıb, dəlillərinin ortaya qoyulması ilə yanaşı həmən mövzuların müdafiəsinə də qalxır. Yəni, ən ümumdə kəlamla fəlsəfənin fərqi elə bu mövzularındadır ki, fəlsəfə əgər müəyyən mənada, əqidəvi və yaxud da dini mövzuları, dini görüşləri araşdırıb onlar barəsində söz deyirsə, onların müdafiəsi fəlsəfi elminin vəzifəsi deyil. Amma bu mövzuları müdafiə edib onları qüvvətləndirmək sırf kəlam elminin vəzifəsidir. Demək, fəlsəfə belə çıxdı ki, məsələn, ağlın dərk edə bilmədiyi məsələlərə müdaxilə edə bilmir. Cəhənnəm, cənnət, onların var olması, hər halda ki, indi onlar var deyirlər. Varlıq deyirlər deyə fəlsəfə ora müraciət edə bilir. Bəli, müəyyən mənada, çünki bəzi şeylərin dərki əqlin fövqündədir. Çünki biz qəbul edirik ki, bəli, qeyb aləmi, biz qəbul edirik ki, bizdə İslamda əqlin zidinə heç bir şey yoxdur. Nə varsa əqlə uyğundur və yaxud da əqlin fövqündədir. Fəlsəfənin də belə deyək, araşdırma vasitəsi əql olduğuna görə müəyyən mənada çərçivədən kənara çıxa bilmir. Çıxsa artıq öz predmetindən kənara çıxacaq. Allah kömək olsun. Kərbəla, demək, kəlam elminin əsas məbdəsi, əsas bəhs elədiyi mövzu Allahı tanımaq mövzusudur. Əsasən, bütün ondan sonraki mövzular da sırf bağlıdır bu Allahı tanımaqla. Ümumiyyətlə,
insan Allah'ı tanıya bilərmi? Kısa cevap versek, bəli. Çünkü yaradılışda qaya ve məqsəd ilə Allah'ı tanımaqdır, Allah'a mərifətdir. Ve Hz. Əmir el-Müminin de bir hədisə istinad eləsək, Hz. Əmirə sual verdiler ki, siz Allah'ı görüb, onu tanıyıb, ona ibadet edirsiniz. Deyir, mən görmədiyim, tanımadığım varlığa ibadet eləmərəm. Düzdür, əlbəttə, əvvəldə işarə elədiyim kimi, mərifət üçün müəyyən mərhələlər, müəyyən vasitələr var Allah'ı tanımaq. Təkcə Allah'ı yox, müəyyən varlıqların həqiqətini, ki Allah'ın da özünün bir həqiqəti var. Onları tanımaq, onları dərk eləmək üçün müəyyən vasitələr var. Tutaq ki, əvvəldə də qeyd elədiyi his, əql. Və Allah Taala ümumiyyətlə hər bir insanın öz fitrətində, öz daxilində özünü tanımaq hissini qoyub. Şimdi bunu həm Qurana, həm hədislərə müraciət eləndə də bunun əksini tapırıq. Çünki insan, o əvvəldə də qeyd elədiyim kimi, həmişə daim axtarışda olan bir varlıqdır. Həmişə axtarış eləyir özü üçün məçhul olan şeylərin məlum olmasından ötürü. Allah, Allah şünaslıq, fövqəl bəşər bir qüvvənin varlığı və buna etiqad yaranışdan, yaranış tarixindən üzü bu günə qədər həmişə aktual məsələlərdən biri olur. İmam Cəfər Sadiq əleyhissalama, səhv eləmirəmsə, bir yahudi gəlib buyurur ki, Allahın varlığını mənə ispat et, mən iman gətirim. Bu yahudi də balıqçı olur. İmam buyurur ki, siz heç, belə deyək, qayıq sürmüsünüz. Buyurur, bəli, mənim elə sənətim qayıqdır, balıqçıyam. Deyir, heç olub ki, qayıq qərq olma təhlükəsi ilə üzdəşsin və siz qərq olasınız. Deyir, bəli, o qədər. Deyir, həmin an, həmin vaxtda siz nə hiss keçirmişsiniz? Bu deyir ki, elə bil hiss eləmişəm ki, həmən vəziyyətdən məni çıxaracaq bir qüvvə var. Deyir, belə həmin o his Allahın özüdür. Çünki Allah onu tanımağı bəşəriyyətin fitrətində, daxilində yerləşdirib. Sadəcə fərqlər Allahı tapmaqdadır. Yəni, bəzi sonu bütdə tapır, bəzi ağacda tapır, bəzi müəyyən varlıqla tapır. Bunun üçün də vasitə nədir? Allah bizə peyğəmbərlər, rəsullar göndərir ki, həmin o fitrətdəki Allahı tanımaq hissini düzgün yönə yönləndirsinlər. Və bizim əqidəyə də qəbul olunan bələdçilərdən biri də əqildir. Bu məsələdə Allahı tanımaqda əqlin də özünün mühüm bir yeri var. Yəni, müəyyən həddə Allaha mərifət tapmaqda bilavasitə rolu əql oynur. Əql müəyyən həddə öz işini görəndən sonra onu təhvil verir artıq şərə, sünnəyə, nəqlə. Amma əqlsiz, yəni biz heç o şəriətdə, sünnədə, Quranda yazılanların doğru düzgün analizində edib oradan bir nəticə çıxarda bilmərik. Deməli, Allahın tanımaq, Allahı axtarışında olmaq hər bir yaradılış, hər bir məxluqun, belə deyək, insandan söhbət gedir də, daxili hissidir, daxili ehtiyacıdır. Sadəcə bu ehtiyacın ödənilməsi zahirdə müəyyən etaplar, müəyyən vasitələrlə. His üzvləri əvvəldə qeyd elədiyik, əql, şuhud, ilham, mərifət bu təkcə Allahın varlığının yox, bütün məçhul şeylərin, məçhul mövzuların həqiqətini ələ gətirmək üçün vasitələrdən biridir. Əlbəttə, Allahı tanımaq mövzusuna gəldikdə isə biz Allahı müəyyən həddə tanıya bilirik. Allahın zatı barəsində ümumiyyətlə biz çalışsaq da Allahın zatını tanımaq və zatı barəsində təfəkkür bizim məhdud əqlimiz çərçivəsindən çox-çox kənardır. Və biz Allahı tanısaq da Allahın zatı ilə deyil, Allahın müəyyən sifətləri vasitəsilə. Yəni, xaricdə hiss elədiyimiz və yaxud da gördüyümüz və yaxud da əqlimizin bizə ispatladığı Allahın sifətləri vasitəsilə biz Allahı tanıya bilərdir. Allah kömək olsun. Demək, dərk etmək, tanımağın şərti dərk etməkdir. Dərk etmək özü də dərk olunanın əhatə olunması deməkdir. Bu baxımdan ağıl Allahı əhatə edə bilmədiyi üçün ağıl Allahın zatını dərk edə bilməz. Amma başqa vasitələrlə, onun yaratdıqları vasitələri ilə və yaxud sifətləri vasitəsi ilə Allahı dərk edə bilər. Allahın sifətləri nə toxunduz? Allahın sifətləri vasitəsi ilə Allahı tanımaqdan bəhs elədiniz. Allahın sifətləri ümumiyyətlə hansı kateqoriyalara bölünür? Ümumiyyətlə, Allahın sifətləri barəsində mövzu özü geniş bir mövzudur. Yəni, müxtəlif istiqamətlərdə Allahın sifətlərini araşdırmaq olar.
Amma ümumi belə deyək də qəbul olunmuş və ümumi həmişə Allahın sifətləri barəsində araşdırma mövzusu iki istiqamətdə aparılıb. Allahın səlbi, subuti sifətləri və səlbi sifətləri. Subuti sifətlər o sifətlərdir ki, Allah üçün isbat olunan sifətlər. Səlbi sifətlər də o sifətlərdir ki, Allah üçün o sifətlər isbat oluna bilməz. Yəni, Allahı o sifətlərlə vəsf etmək mümkün deyil. Və məsələn, subuti sifətlərə işarə ilə Allahın elmi, qudrəti, diri olması, həy, qəyyum. Bu sifətlər Allahın subuti sifətlərdir ki, Allah üçün isbat etmək mümkündür. Amma Allahın səlbi sifətlərindən, məsələn, zülm və yaxud da ölü olmaq, cism olmaq, məkanla məhdudlaşmaq, zamanla məhdudlaşmaq, bu sifətlər Allahdan səlb olunur. Yəni, bunlar Allah üçün isbat olunmayan sifətlərdir. İnkar olunur. Amma bir yaxud dediyimiz kimi, bu mövzu geniş mövzudur deyə, ancaq xülas olaraq işarə edilir mündəricatlara. Amma mövzu geniş mövzudur. İnşallah o barədə də geniş bir proqramımız olar. İnşallah. Bəziləri Allahla münasibətdə Allaha qarşı müxtəlif ifadələr işlədirlər. Səlb olan sifətləri Allaha aid edirlər. Deyirlər, məsələn, Allah bizi göydən görür və yaxud deyirlər, o kişi bizi görür. Bu nə qədər insanı küfrə apara bilər? Onun etiqadında təsir qoya bilərmi? Hansı dəyişikliklərə məruz qala bilər insan? Ümumiyyətlə, gözəl məqama toxunduz, gözəl sual verdiniz. Bu, bizim bugünkü cəmiyyətin, belə deyərdim, bəlkə də bəlasıdır. Səbəb də bizim həqiqətdə dini marifdən çox-çox uzaqda qalmağımızdır. Əlbəttə, nəzərə alsaq ki, Sovet dönəmindən əvvəl bizim kifayət qədər alim və üləmalarımız olub. İstər Çar dönəmində, istər Sovet Rusiyasının dönəmində bizim kifayət qədər elm əhli olub Azərbaycanda ki, bu günə gələr Azərbaycanda İslam qorunub saxlanılıbsa, məhz onların xidməti nəticəsində. Yəni, dinin kökün 70 il Rus-Sovet əsarəti silib ata bilmədi. Amma müəyyən mənada kifayət qədər xurafat, yanlış düşüncələr din barəsində cəmaatda təsəvvür yarada bildi. Və o yanlış təsəvvürlərdən biri də məsələ Allahın tam şəkildə inkar eləyə bilmədi. Yəni, Rus buna, Sovet rejimi buna nail ola bilmədi. Amma müəyyən mənada Allah barəsində görüşləri dəyişdi. Artıq xalq arasında deyimlər siz deyən kimi, o kişi bizi görür, göydən baxır bizə. Günah eləyəndə baxışına ki, Allah göydən görür səni. Əlbəttə, biz desək ki, bu hamısı Sovet Rusiyanın rejiminin işidir. Yox, yanılarıq. Çünki İslam tarixinə nəzər salsa, bu təfəkkürdə olan müəyyən İslam firqələri də var. Allahı cismaniləşdirirlər, Allaha müəyyən məkanla məhdudlaşdırırlar, Allah göydədir, yəni əqidələri var. Bunun özü də geniş bir mövzudur. Amma bu, nə dərəcədə küfrə aparırmı? Sualına gəldikdə isə, əgər, belə deyək, bunu deyən şəxs aşağı şəkildə əqidəsi budur və deyir ki, bəli, Allah göydədir, Allah bizi görür, göydən görür o kişi. Deməli, bu adamın ümumiyyətlə Quran məntiqi ilə, Quranla ünsiyyəti yoxdur. Əvvəl biz birinci gələk buna dəvət eləyək İslamı. Allahı müəyyən həddə buna tanıtdıraq, Allahın sifətlərini buna tanıtdıraq. Tanıyandan sonra da belə öz dediyində israr eləsə, deməli artıq xatəməllahu ələ qulubihim, ayəsinin istəqidir. Amma müəyyən həddə biz buna şəriətin bəlirlədiyi çərçivədə rəftar eləməliyik. Çünki bizim haqqımız yoxdur, hətta kafir müşrikdə olsa belə, bizə zərər yetirmirsə, biz ona hansısa bir zərər yetirir. Elə mümkündür bizim ona həmən səmimi münasibətimiz, və bizim rəftar tərzimiz onu həqiqətdə də Allaha yönəltsin. Amma belə deyək də, təcrübədən görsənir ki, bu deyimlər bizim xalq arasında inancdan irəli gəlmir. Yəni, bunlara desən ki, Allahın əli var, deyərlər, əstəğfurullah. Desən, Allah göydədir, deyir, əstəğfurullah, Allah hər yerdədir. Yəni, bu, bunlarda belə deyək, deyim formasındadır, həqiqi inancları deyil. O da əvvəldə qeyd elədiyim kimi, dini məlumatsızlıqdandır. Əgər həqiqətdə dini təbliğat vasitələri, yəni bu işlə məşğul olanlar, belə deyək, təbliğatçılar, mübəlliqlər dini doğru düzgün istiqamətdə əhalimizə çatdırsa, məncə bu
negatif hallar, negatif deyimlər belə deyək, cəmaat arasında yavaş-yavaş yığışlar, yəni öz dönəmin keçər. Amma yəni bunu deyən bir şəxsə də biz aşkar şəkildə kafir deyə xitab eləməyimiz məncə düzgün olmazdı. Çünki nəzərə alsaq ki, kifayət qədər dinlə xalqımız arasında fasilə düşüb və bu indi elə məhz buna görə kifayət qədər qeyni ənənəvi təriqətlər gəlib bundan gözəl şəkildə istifadə edirlər. Deməli, bu xalqın fitrətində, qanında Allah şünaslığı, Allah tanıma hissi var. Sadəcə bunları düzgün yönləndirib, bunları irşad eləmək lazımdır ki, Allaha kişi deyə və yaxud ona məkanla, zamanla məhdudlaşdırmasınlar. Bəlkə də onlar Allahın göydə olmasını ona görə deyirlər ki, göy məsələn əzəmət simvoludur, ucalıq simvoludur deyə bəlkə onun üçün o məqsədlə də deyə bilərlər. Bəli, çünki bu, sizin dediyiniz nəzər bizdə hədislərdə də, dualarda məsələn əlimizi göyə tuturuq və yaxud da üzümüzü göyə tuturuq. Bu, o mənada deyil ki, Allah göydədir. Sadəcə əzəmətli sonsuz bir varlıq deyəndə biz ilk gördüyümüz göydür ki, ucu bucağını görmürük biz. Və belə bir təsəvvür formalaşa bilər ki, yəni həmişə insan hissində də bu özündən əzəmətli bir varlığa yönəlir. Amma bu gözəl qeyd elədiniz ki, o etiqadla heç bir əlaqəsi yoxdur. Allah kimi əvz olsun, Kərbəray. Allah razı olsun. Sizin bizim hidayət çırağı verilişinə tövsiyələriniz, arzularınız, dualarınız, istəkləriniz? Əvvəldə də qeyd elədiyim tövsiyə yox. İnşallah siz bu işi başlamışsınız və gözəl marifləndirici və cəmiyyətə xidmət olan və xidmət edəcək mövzuları müzakirə obyektinə çevirmək öz böyük təqdirə layiq işdir və Allah sizi bu işdə müvəffəq eləsin. Çox sağ olun. Və Allahdan arzum budur ki, Allah Taala öz dinini, Peyğəmbər və onun əhl-i beytin ənənəsini doğru düzgün şəkildə xalqımıza çatdırmaqda sizə tofiq neymət etsin inşallah. Allah kömək olsun. Və bizlər də öz növbəmizdə əlimizdən gələn xidməti bu yolda sizlərə etməyə hazırıq. Ümidvaram ki, bu veriliş, ümumiyyətlə sizin bu televiziyanın fəaliyyəti axırıncı yox, axırıncı olacaq və daim aktual mövzularla, gündəmdə olan mövzularla, cəmiyyətin ehtiyac duyduğu mövzularla xalqımızın xidmətində olacaqsınız. Allah kimi əviz olsun. Biz də Qlobal TV-nin kollektiv adından sizə təşəkkür edirik ki, gəldiniz, xidmət elədiniz. Allah kimi əviz olsun. Əziz və hörmətli tamaşaçılar, bütün bu deyilənlərdən bu nəticə çıxdı ki, kəlam elmi Allahı tanımaq, qiyaməti tanımaq, nübüvvətə inam və bundan irəli gələn məsələlərdən bəhs eləyir. Bu elə bir məsələdir ki, dünya və axirət səadətini insanlar üçün, bəşər üçün təmin eləyir və insanlar bu etiqadlara arxalanıb, onlara etiqad edib, dünya və axirət səadətlərini əldə edə bilərlər. Sağ olun, salamat qalın.